Azərbaycanda startaplar körtəbii əmələ gəlir və bilik bazası, akademik baza yoxdur. Sadəcə ideyam var, mən nə edim sualından irəli çıxaraq insanlar müxtəlif layihələr hazırlayırlar. Müxtəlif anlayışlar var içərisində, dediyimiz kimi onlardan demək olar 90%-nin məlumatı yoxdur və körtəbii olaraq əmələ gələn startapların da 90%-i batır. Təxminən 6 ildən çoxdur ki, startap və innovasiya sektorunda çalışıram. Son 3 işimin üçündə də inkubasiya və innovasiya sahibkarlıq mərkəzinin koordinator vəzifəsini daşımışam. Birincisi universitetdə olub, ali təhsil ocağında. İkincisi bir özəl korporasiyanın, bir dövlət qurumunun təsis etdiyi bir qurum olub. Və son olaraq da hal-hazırda Barama İnnovasiyalar və Sahibkarlıq Mərkəzinin koordinator vəzifəsində çalışıram. Eyni zamanda Azərbaycan Dövlət Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tərkibində İnnovasiyalar Agentliyinin startaplara dəstək və akselerasiya şöbəsinin aparıcı mütəxəssisiyəm. Ümumiyyətlə, bu 6 il ərzində əsas məni fokuslayan və məni, necə deyərlər, bu sahəyə yönləndirən şeylərdən biri yeni şeylərin yaratmağı həyəcanı idi ki, belə şeylərdən motivasiya aldığımı görmüşdüm. Çünki universitet vaxtında da teatr klubu və bu tip yaradıcılıq aktlarında, tələbəlik dövründə məşğul olduğuma görə bir müddət sonra baxdım ki, ən ideal sferə və ən yaxşı sferə ki, orta məktəbdən bəri mühəndislik həvəsi ilə gəlib Dövlət Neft və Sənaye Universitetində mexatronika mühəndisliyinə qəbul olmuşdum və ilk kursdan demək olar başa düşdüm ki, bu təhsil mənə yetəri imkan verməyəcək ki, mən mexatronika və yaxud da robot mühəndisliyi üzrə tam irəliləyə bilim. Ona görə də başladım birinci kursdan müxtəlif şirkətlərdə, müxtəlif yerlərdə təcrübə proqramlarına getməyə, iştirak eləməyə. 6 illik karyeram, yəni 6 illik çox böyük bir karyera deyil, amma bu söhbəti gedən sistem və sahə elədir ki, daim yeniliklər və insanın inkişafı üçün yetərli metodologiyanı təmin edir. Ona görə də bu günə qədər toplamda 100-dən çox startap layihəsi ilə birbaşa işləmə şansım olub. Təxminən 10-a yaxın startapda birbaşa özüm iştirak eləmişəm. Ya təsisçisi olmuşam, qrup batırmışam, necə deyərlər, və yaxud da ki, olub ki, onların komandasında olmuşam, dəstək olmuşam və 100-dən çox startapla da birbaşa mentorluq olaraq işləmişəm. Və bu müddət ərzində də öz biliklərimi artıran zaman və eyni ilə də ki, yerli startaplarla işləyən zaman onların analizini çıxardırdım və bu ümumi analizlərin nəticəsində belə bir necə deyək, əlimə belə bir data gəldi ki, Azərbaycanda startaplar körtəbii əmələ gəlir və bilik bazası, akademik baza yoxdur. Sadəcə ideyam var, mən nə edim sualından irəli çıxaraq insanlar müxtəlif layihələr hazırlayırlar. Müxtəlif anlayışlar var içərisində, dediyimiz kimi onlardan demək olar 90%-nin məlumatı yoxdur və körtəbii olaraq əmələ gələn startapların da 90%-i batır. Və ona görə də Azərbaycanda ciddi, böyük büdcəli startaplar çıxmır. Startap şirkətləri çıxmır. Ona görə də biz belə bir proqram yaratmaq qərarına gəldik ki, içərisindəki bütün modullar akademik modullardır və tədrisdə artıq sınaqdan keçmiş bir metodologiyadır. Ev tapşırığı olmadan belə bir sistem yaratdıq. Adına da Startup School Azərbaycan dedik ki, əsas fokusumuz bölgələr idi. Birinci sessiyasını əslində ötən il eləmişdim. Fevral ayından may ayına qədər baş tutmuşdu bu. O vaxt biz nə edirdik? Otururduq, Steve Blank'ın videoları olurdu. Onlara baxırdı, izləyirdik uşaqlarla. Onlayn qoşulurdular rayonlardan uşaqlar. İzləyirdik, izləyəndən sonra mən saxlayırdım və başlayırdım izah eləməyə. Öz təcrübələrimdən, onun izah elədiyi şeyin əslində necə olmasına və bir müddət sonra belə bir bizə geri dönüş gəldi uşaqlardan ki, əslində biz izah eləyəndə daha yaxşı başa düşürlər, nəinki o videolara baxanda. Ki, altyazı ilə baxırdılar. Ən böyük problemimiz də ingilis dili olduğuna görə belə deyək, gənclər arasında. Ona görə də oturdum, bir il ərzində işlədim və Startup School-un materiallarının hamısını Azərbaycan dilində çıxardım. Çünki istənilən bir adam startapla məşğul olursa, ona ingilis dili lazımdır. Amma ingilis dilini inkişaf elətdirmək üçün ona bir səbəb, bir stimul ancaq bu ola bilər. Ona görə də Startup School-da biz müxtəlif mərhələləri nəzərə almışıq. Bu mərhələlər
İdeam var, nə edim sualına birbaşa cavab verir. İdeadan MVP dediyimiz minimal viable product dediyimiz minimal işlək produkt, məhsul dediyimiz şeyi, onu necə yaranır, sonra əsas produkta, ana produkta necə keçməlidir, orada müştərilərlə necə əlaqə saxlamalıdır, müştərinin datasını necə toplamalıdır. Bu dəqiqə Azərbaycanda şəxsi təcrübələrimə əsasən deyə bilərəm ki, çoxlu startap var, amma beynəlxalq və yaxud da ki, dünyəvi innovativ şeylərdən demək olar xəbəri yoxdur. Yəni onlayn shoppingi bir startap adlandıra bilməyimiz çox çətindir. Çünki innovasiya yoxdur, data science yoxdur içərisində əksəriyyətində. Datadan istifadə eləmirlər, AI-dan istifadə elə bilirlər. Və bu da öz növbəsində körtəbliyi əmələ gətirir. Və biz də istəyirik ki, Startup School-da entrepreneurial mindset deyə bir şey var. Yəni təşəbbüskar mindset, düşüncəsi, düşüncə tərzi. Bunu formalaşdırmağa çalışırıq. Ona görə də bu proqramın məqsədi sırf insanların düşüncə tərzini o yöndə formalaşdırmaq və bugünkü dövrdə Azərbaycanın iqtisadiyyatına və digər gedişatlarına baxanda, şəxsən mənə görə neft gəlir mənbəyi olmamalıdır. Ona görə də bu gün ən ideal gəlir mənbəyi bizim beynimizi işlətməyimizdir və başımızı işlətməyimizdir ki, Azərbaycan gəncləri iqtisadi olaraq ixraca fokuslanmalıdır. Məhsul hazırlayıb dünyaya ixrac eləməlidirlər ki, bu bugünkü dövrdə çox rahatdır. Cibində telefonu olan hər kəsin cibinə bir mağaza açmaq deməkdir. Ona görə də bu düşüncə tərzindən yola çıxaraq biz istəyirik ki, Startup School-da Azərbaycan dilində, öz ana dillərində uşaqlar startup nədir, ideam var, onu necə irəliləşdirim, necə konsepsiyalaşdırım, produktun ilkin hissəsini necə hazırlayım, növbəti mərhələyə necə keçim, müştəri ilə necə işləyim, beynəlxalq əlaqələri necə qurum və sonda investisiyalara gedəndə nələr eləyim. Çox adam heç bilmir səhm necə baş verir, səhm bölüşməsi, səhm alqısı, satqısı, startapların birjaları. Bu tip məsələlər hamısı özünün içərisində barındırır. Agile, Scrum, müasir idarə etmə sistemləri. Bütün bunları tətbiq edən 2,5 aylıq bir kursdur, proqramdır. 10 həftədən biraz çoxdur. 2 dənə imtahanı var içərisində, bir ortada, bir sonda. Və testləri də hamısı Azərbaycan dilindədir. Bütün materialları da, təqdimatları da Azərbaycan dilindədir. Və dərsin özü də yenə Azərbaycan dilindədir. Mən və bir neçə yoldaşımız bir yerdə belə bir işə əl atmışıq və bu tamamilə ödənişsizdir. Bundan sonra da ödənişsiz olacaq. Bunun heç vaxt kommersial məqsədli olması həvəsində deyiləm. Ən azından yaradıcısı olaraq proqramın. Hal-hazırda 700-dən çox müraciət var və bu da onu göstərir ki, Azərbaycanda gənclər, insanlar buna həvəs göstərir. Buna maraq. Ən azından startup deyəndə artıq insanlar başa düşür nədir və bura fokuslanırlar. Ona görə də biz istəyirik bundan sonra növbəti dəfə. Çünki bu 700 nəfərdən böyük ehtimal ki, müəyyən insanlar seçiləcək və yaxud da müəyyən insanlar gələ bilməyəcək, qeydiyyatdan keçsə belə iştirak edə bilməyəcək və s. Növbəti dəfə yenə birini etmək istəyirik. Onda da yenə paralel bir neçə proqramla etmək istəyirik ki, bəlkə yaxşı layihələr var, biz onları inkubasiya əlavə eləyərik, bəlkə o səviyyə deyil, startup məktəbinə əlavə eləyək. Yəni paralel aparırıq hamısını və düşünürəm ki, bu ekosistemin inkişafında və yaxın müddətdə Azərbaycanda startup hərəkatının daha da sürətlənməsi və güclənməsində, ölkə iqtisadiyyatının artmasında və insanların paralelində sosial rifahının yaxşılaşmasında çox böyük önəm daşıyacaq. Bu proqram əslində olmalı idi universitetlərdə. Hər bir universitetdə, istənilən bir universitetdə, mühəndislik fakültələrində təhsil alan mühəndis 50% sahibkardır əslində, təşəbbüskardır startup. Çünki bu adam computer science öyrənir və yaxud da ki, kompüter mühəndisliyi öyrənir və artıq koda yaxın adamdır. Və bu adam rahatlıqla hər hansısa bir startup texnologiya şirkətinin CTO-su olma ünvanına tam namizəddir. Ona bir dənə qalır biznes adamı, satış adamı yönləndirmək ki, o ikisi bir yerdə bu startupı qursunlar. Ona görə də universitetlərdə mütləq şəkildə iqtisadiyyat başda olmaqla, iqtisadiyyat və mühəndislik ixtisaslarını tədris edən universitetlərin hamısında mən düşünürəm ki, birinci kursdan etibarən bu hava su kimi lazımdır. Ən azından sahibkarlıq və təşəbbüskarlıq düşüncəsi, entrepreneurial mindset deyilən o anlayış fənni olaraq keçirilməlidir. Və dövlətdən əlavə məncə şirkətlər burada çox maraqlı olmalıdır. Çünki indiki dövrdə şirkətlər öz marağını qoymalıdır ortalığa və universitetlərə, hətta mən deyərdim, şirkətlər sırf özlərinin inkişafını və Azərbaycandakı insan resurslarının inkişafı üçün böyük şirkətlər universitetlərə belə proqramları sifariş etməlidir. Nəyə görə? Ona görə ki, artıq şirkətlərdə işləmək üçün yeni bacarıqlara ehtiyac lazımdır. Bu şirkətlərin dünya səviyyəsində işləməsi üçün yeni bacarıqlar,
təşəbbüskar düşüncəsi, entuziazm lazımdır və bu entuziazmı da əmələ gətirən istənilən bir müasir rəqəmsallaşma produktuna getmək lazımdır, rəqəmsal mühitə keçid lazımdır. Bütün bunların hamısında yeni şeyləri sınaqdan keçirmək üçün startap ən ideal vasitədir. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.